İki peyvənd üzərindən bugünkü gündə tibbi qərargahda çox intensiv işlər gedir. Birinci, qarşıdan gələn payız-qış mövsümü ilə əlaqəli yayıla bilən qrip, influenza xəstəliyinə qarşı olan peyvənddir ki, biz onun da aparılması istiqamətində hal-hazırda geniş işlər aparırıq. İkinci isə əlbəttə bütün dünyanı bugünkü gündə maraqlandıran deməli COVID xəstəliyinə qarşı olan peyvənddir. Xüsusən qeyd etmək istəyirəm ki, bizim ölkəmizin mövqeyi odur ki, peyvənd mütləq olaraq təsdiq olunmuş, zərərsiz, dünya Səhiyyə Təşkilatı tərəfindən qəbul olunmuş bir peyvənd olmalıdır. Bu çərçivədə keçən həftə deməli Qavi təşkilatının keçirdiyi toplantı olmuşdur onlayn rejimdə. Qavi təşkilatının əsas məqsədi bütün dünyada, yenə qeyd edirəm, zərərsiz, keyfiyyətli peyvəndlərin əlçatan olmasıdır. Azərbaycanda bu təşkilatın bir üzvüdür və bu təşkilat çərçivəsində hal-hazırda koronavirus xəstəliyinə qarşı olan peyvəndin ən zərərsiz Ümumdünya Səhiyyə Təşkilatından tərəfindən təsdiq olunmuş peyvəndin əldə olunması istiqamətində danışıqlara qoşulmuşdur və keçən həftə 150 ölkənin iştirak etdiyi toplantıda bizim tərəfimizdən də doktor Ramin Bayramlı iştirak etmişdir və orada bizim ölkəmizdə ən tez bir zamanda təsdiq olunmuş, qəbul olunmuş peyvəndin alınıb ölkəmizə gətirilməsi istiqamətində yəni işlər aparır.